Ha, getdik. Ha, bax bura İzber Kassanın yanıdır. İzber Kassanın yeridir bura. Ha, buradan çıxırıq. Ha, Sevdagilin evinə tərəf. Ha, bu yuxarı bax, bu İzber Kassanın yeridir. Bu Şavverdigilin evidir. Burada Cəlil müəllimgilin evi var idi. Odur. Ha, burada yine Şavverdigildən yuxarı şey yaxa şey deyirdilər, Əlif deyirdilər, onların evidir. Ondan yuxarı Cəmiləgilin evidir. Buradan sağa Sağ dönəcək. Ha. Fuat Dayıgilin evi, Tofiqilin evi. Buradan da belə yuxarıda da gene evlərdir, Məmişkilizanın evləri. Ha, buradan da bu yolu gedirik. Bu da o Yaqubgilin damı idi. Buradan keçdik. Kim idi bu? Bu Qaraçanlı Seyfəli müəllimgilin evi idi. Onun böyründə. Bu da yine yuxarıdakı evlərdir. Yadımdan çıxartmışam bunları. Xarab o günlərdir. Dayın içi belə de. Ha. Yolları xaraba. Evləri xaraba qoyulur. Balaca maşın buraya sür gəlib girilməz. Yox, balaca maşın girmir. Balaca maşın bura. Balaca maşın altı sırası. Altı sırası da orada. Buralar kimler ne var bu? Buralar da ha, bunlar ya, o kadar dağılıb ki o Tanınmaz 46 halde. siftə ya, bu evin nömrəsini gördüm. Elə bildim Sevdagilin evi odur. Ha, indi buradan biz yuxarı yox, sür hələ qabaqdan. Düz gedək. Elə buradan yuxarı çıxacaq. Yox. Buradan da küçə Ha, vermişik. bu Buna bax. əsas bu küçə bu idi. Kalinin küçəsi bu idi. Biz Kalinin o bir küçədən gəldik. Sola. Hə, biz sola çıxacağıq. Ha. Biz ara küçəni Ay, gəldik. sağ ol. Burada Şamməd Dinzanın evidir. Buradan çıxdıq. Nadiyanın dükanının yeri idi. Bu yuxarıdakı Cəlal Camal var. Onların evləri Hazır, Cəlal idi. Bak, Camal onlar bak o evde. Hazır. Bak bunlar o yüzden. Bir İki var şey. ya. Buradan biz belə dönecek. Gör. Sola. Ama inanmıram oraya yol ola. Gelecek. Ha. Buradan Kamal Nemətullayev Kamalın evidir. Səhv eləmirəmsə. Yox, yox, bura yekə daşlar yox, tökülüb. Yox, ora girə bilməyəsən. Zaborlar, gələ girə, burada saxlayın. Girə bilməyəsən, bir dəqiqə girə bilməyəsən. Ha, bak, bayağı dediğim kimi Nadia'nın magazinin yeridir. O da şeydi. Buranın Nimetullayev Kemal'ın evi olmalıdır, səhv eləmirəmsə. O da yol gəlir. Bu taşlar Bu birinci ev, tökülməsə hə, yolun başını geçerdi. Bilmirəm kimindir. İkinci ev Şahin müəllimgilin evidir. Şirazın evidir. Ha, bak bu ev. Ama birinci ev bilmirəm kimindir. Zaman evi hansıydı bak, bu? Bak, İki dənə yeşə. Yox, bunlar balacalar, bak bu. Bu iki dənə balaca. İki dənə balaca. O hansıymış evi hündür tikilmiş. Bak, odur, bak, odur, odur, yoksa, bak, odur, bak, odur. Sökülübsün. Ha, səhv eləmirəmsə. Qara müəllim gilin evi. Səhv eləmirəmsə. O evdir. Sen vermeyi rahat çekim sen danış. Ha. Bak öyle indel indel. Maşın girenmedi bura. Divarlar dağılıp dökülüp yola. Ancak piyada. Bura evvel onda maşın yolu olup düz değil mi? Maşın yolu olup da bak. Hemen gelin yeri bak bu yer. Ha, bura olup. Bu da Kese göre kese bileceği ayet. Evlerinin biri budur.
Sen de kadar gelmiştin. Ha, bir ufak buradaydı. Ağız bitiyor evin içinde. Evin içinde ağız bitiyor. Kalça ağacıydı. Nene baba ruhun şad olsun. Ruhun şad olsun. O birisi buradan o yönüm kesebileceğim. Bu yönüm kesebileceğim. Öp öp bu. Bu da başka. O kabı harda görmüştün? Orada kabı harda. Ha buradan götürmüşsün ha. Sobanın yeri olub bura. Bu nəsə divarda bəzək olub. Nəsə divarda bəzək olub. Aha, deyib qap. Hə, oradadır. Onu götürüb yadigar aparacam özümlə. Hə, bu çaydandır. Oradan evdən çıxartmışdım bunları. Hə, görmüşdüm sən videoda. Balon. Atam diğer yadımdadır. Harada? Burada. Burada bir falgın kimi nesi çökülüp dağılıp da indi. Burada axı mən bilən heyvan saxlamıyor bunlar. Heyvan damı. Ha, el damı. Bak bu. Bu da er yağacıdır. Bunların kapısında olmuyor. Sonradan indi çıktın. Yabanı biter. Bunu fikir ver. Bunu da kesmek istiyormuş. Ne var? Kesmek istiyorlar. Nasıl sonra bunun fikirlerini değiştirdim. Damın içine bir kari olur. Ocak yandırma. Düşeceğim bura. Taşlar o kadar əpriyib ki el deyən kimi taş ucu kopur yerini. Kaspesi, vanna. Görün burada nəsə yazı var. Bu otay dedikleri hara olub, oyuz olub. Hara dedikleri? Otay, həmişə deyir otay. Ondan yuxarı qoş daşdır, televizor vişqasıdır. Bu tərəfdən Məmməd Şuanın yalıdır, gendərədir. Hamısı. Otay... Bunlar kimin evi olub? Söyləm. Bu gəsən səhv eləmirəmsə sarı akif vardı, onun evi olub. Bu böyürdəki də sarı kişi vardı, nə idi? Hə, işmişim, adını işmişim. Ha, bu tərəfdə də yenə Tahir müəllim gəlindi. O armut verib gətirmişdim. Bax, ağacıydı, bax. Bunlar? Böyründən də görürsən. Böyründən elə-belə bir armut çıxdı, o balaca armutlar da bax bu böyründəki ağaçdan. Ha, bundan yığıla tanıyır. O Tahir gəlin qapısındakı ağaçların altında ayı yakalığı. Ne? Ayı yakalığı. Ayı yakmıştı orada da. Evvel yakıyordu. Siz görmediniz. Sonra bir orada peyni daha çekilmiş. Armut yiyelim. Ha, bu da er yağacıdır. Ama geçen bunların kapısında er yoğun. Şahin Məllim gelinde iyi bu. Hansı? Bu? Birazdan ne olursa. Kabları koy götürüm gidelim.